Biz heç vaxt ad günü qeyd eləmirdik. Həmin günü də çox fikirli, çox hüzünlü şəkildə qeyd eləyirdi. Biz təbrik eləyəndik, hələ belə ki, təbrik eləyirəm oğlum, bugün filan yaşın tamam oldu, belə oldu deyirdim, ama qanlı yanvardı, yanvardı, mən istəmirəm yaş eləmək. Bəli, İsmət Hacıyev doğum gününü qeyd etməzdi. Buna onun ruh halı imkan vermirdi. Elə düşüncələri də həm yaşıdlarından fərqli idi. 1990-cı ilin 20 yanvarında baş verənlərə üzülsə də, qürur günümüzdü deyib başını dik tutar, bir gün gələcək bütün şəhidlərin qisasını alacağıq, deyərdi. Hərb sənətini də bu səbəbdən seçmişdi. Heydər Əliyev adına Ali Hərbi Məktəbi bitirən İsmət, aprel döyüşlərində də böyük şücaət göstərib. Yaxınları deyir ki, vətəninə, torpağına bu qədər bağlı olması onun doğum tarixi ilə birbaşa bağlıdır. Çox gözəl oxuyurdu məktəbdə. Ağlı kəsəndən də əlində silahlar. Silahla oynurdu əlində. Gözəl oxuyurdu məktəbdə. Müəllimləri çox razı idi oğlumla. Ağlı kəsəndən deyirdi, hərbiçi olacağım, torpaqlarımızı alacağım. Baş leytinant İsmət Hacıyev 3 il idi ki, öz leylisi ilə ailə qurmuşdu. Gözünün ağı qarası isə Mələk adlı qızı idi. Çox bağlı idi Mələyinə. Amma qəlbindəki vətən sevgisi, qisas hissi qalib gəldi hər şeyə. Ömür yolunda bir çox 20-lər vardı İsmətin. 20 yanvarda anadan olmuşdu. 27 sentyabrda haqq savaşına qoşulur. 27 sentyabrda da şəhid olub, qisasını almaq istədiyi cənnət mələklərinə qovuşur İsmət. Onun yalnız bir fikri var idi ki, tez bir zamanda torpaqlarımız geri qayıtsın. Yəni, o gün olmurdu ki, evdə vətən, torpaq haqqında mövzu getməsin. Çox səbirsizliklə gözləyirdi. Həmişə də mənə deyirdi ki, heç nədən qorxma, hər şey yaxşı olacaq. Biz tez bir zamanda torpaqlarımızı qaytaracağıq. O bizim həm qürur, həm hüzün yerimizdir. İsmətin mərhum atası da 1-ci Qarabağ müharibəsi qazisi idi. Bir zamanlar atası əzəli torpaqlarımız uğrunda sağlamlığını qurban vermişdi. Özü isə daha irəli gedərək canını qurban etdi. Təki vətən yaşasın. Hər bir qəhrəman hər bir ailədə yetişir. Mənim atam da Qarabağ 50 idi, 2-ci qrup. Qardaşım da ondan sonra 14-15 yaşından hərbini özü seçmişdi. Ondan sonra zabit işləməyə başladı. Hamımız onunla fəxr edirik. Prezident İlham Əliyevin sərəncamına əsasən İsmət Hacıyev ölümündən sonra vətən uğrunda, qidliyə görə, Laçının və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Hazırda Quba şəhərinin mərkəzi küçələrindən biri şəhid İsmət Hacıyevin adını daşıyır. Beləliklə, İsmətin 20 yanvardan başlanan ömür yolu şəhidlik zirvəsinə ucalmaqla əbədiləşdi. Əbədiləşən həm də onun amalı oldu. Vətən bu oğulların sayəsində bütövləşdi. Elnur Teymurov, Lalə Məmmədova, ASTV Xəbər.